İnsanlar adətən sahib olduqları haqqında deyil, sahib olmadıqları haqqında düşünməyə meyillidir. Öz əlindəki gözəlliklər yox, başqasının əlindəki eybəcərliklər ona daha cazibədar görünür. Öz həyətindəki yoncalığa baxmayanlar qonşunun həyətindəki samanlığa göz dikir. Sahib olduqları ilə kifayətlənib yaşayanlar isə barmaqla sayıla biləcək qədər azdır. Biz nədənsə öz həyatımızı yaşamaq yerinə başqalarının həyatını yaşamaq istəyirik. Başqalarının sahib olduqlarına sahib olduğumuz zaman daha xoşbəxt olacağımızı düşünürük. Ancaq burada bir şeyi unuduruq ki, biz bu düşüncə tərzimizlə ətrafımızdakı insanlara zərər verdiyimiz kimi öz həyatımızı, öz auramızı da davamlı olaraq depressiya, stres və gərginlik içərisində saxlayırıq. Bundan sonrakı mərhələlərdə isə qarşılaşdığımız problemlər də bizim bu yanlış düşüncə tərzimizin nəticəsi olaraq həyatımızda qalır. Əgər bir ailədə evin xanımı qonşunun xanımının paltarlarına, evin kişisi də qonşunun maşınına göz dikib davamlı olaraq onlar haqqında fikirləşirsə, deməli bu evin içərisində heç kim bir-biri haqqında fikirləşmir. Belə olan halda evin içərisində bədənlər birlikdə olsa da, fikirlər və düşüncələr başqalarının yanındadır. Bu da yaşanan həyatın ən böyük tragediyasıdır. Olduğun yerdə fikir və düşüncələrinlə birlikdə deyilsənsə, deməli sən heç o yerdə deyilsən. Bir həqiqət vardır ki, sahib olduqları ilə xoşbəxt olanlar ən zəngin insanlardır. Yenə ən zəngin insan çox şeyə sahib olan insan deyil, az şeyə ehtiyac duyan insandır. Əgər sən hal-hazırda olduğun mövqeydən və sahib olduqlarından razı deyilsənsə, deməli sən xoşbəxt insan da deyilsən. Sənin xoşbəxt insan olmağın üçün sahib olduqlarınla özünü ən zəngin insan hesab etməyin ən vacib şərtdir. Bunun üçün düşüncələrinlə həyat şəraitini eyniləşdirməyin lazımdır. Bunlardan birinin geridə qalıb digərinin önə keçməsi isə sənin həyatının fəlakətidir. Unutmamaq lazımdır ki, həyat çox çətin bir imtahandır. Bu imtahanda uğur qazanmaq üçün başqalarından kopya çəkməmək lazımdır. Çünki bu dünyada yaşayan hər insanın imtahan vərəqi və sualları fərqlidir.